Xalq artisti, rejissor Eldar Quliyev dəfn olunub. Axşam az APA-ya istinadən xəbər verir ki, o, vəsiyyətinə uyğun olaraq Qurd Qapısı qəbiristanlığında həyat yoldaşının yanında dəfn edilib. Pandemiya ilə əlaqədar ailəsi dəfnində kənar şəxslərin iştirak etməməsini xahiş edib. Qeyd edək ki, Eldar Quliyev uzun sürən xəstəlikdən sonra aprelin 16-sında vəfat edib.